Bildiyiniz kimi 1993-cü ildə evlayının 23-də artıq 30 ilə yaxındır. Ermənistan silahlı qüvvələri Qarabağımızın, Əziz Qarabağımızın, Azərbaycanın dilbər yurdu olan Qarabağımızın mərkəzində yerləşən Ağdamın böyük bir hissəsini işğal eləyirlər. Ki Ağdamın ərazisi 1994 kvadrat kilometr idi o vaxt. Bu 1094 kvadrat kilometrdən 846.8 kvadrat kilometri, yəni təxminən bu 77%-dən çox eləyir. 77.4%-la də, dəqiq desək, bir şəhər və 80 kənd Ermənlərin əlinə keçir. Çünki o vaxtlar hələ işğaldan qabaq Ağdam ibarət idi bir şəhər, 124 124 kənd. Bir şəhərdən və 24 kənddən ibarət idi. İşğal nəticəsində rayona böyük məbləğdə ziyan dəyir. Mütəxəssislər hesablayırlar ki, 13 milyard 135 milyon ABŞ dolları məbləğində ziyan vurulub Ağdamı. Ağdam şəhəri onun qədim keçmişinin şahidi olan çox sayda tarix abidələri, mədəniyyət, memarlıq nümunələri və keçmiş əsərlə də diqqət elin birinci yerdə olan, keçmiş əsərlə də birinci yerdə olan dünyada isə 2-ci yerdə, 2-ci yeri olan çörək muzeyi düşmən tərəfindən vəhşicəsinə dağıdılır. Ağ adam düşmənlə döyüşlərdə 6000 şəhid verir. Baxın, ha diqqət edin, heç də balaza rəqəm deyil. 6000 şəhid verir bu ağ adam ki, onlardan 16-sı -si milli qəhrəman adına layiq görülüb. Və işğal nəticəsində rayonun 160 min nəfər əhalisindən 143 mini öz vətənindən, yurdundan, yuvasından məcburi şəkildə köçkünə çevriliblər. Mən Allahdan diləyirəm ki, inşallah Allah bu gözəl aya xatir tez bir zamanda bütün Qarabağımızı düşmənlərin əlindən azad eləməyə bizə nəsib eləsin, inşallah. Və Ağdam uğrunda, Qarabağ uğrunda 20 yanvarda Kəlbəcərdə, Laçında, Şuşada, Xocalıda bütün şəhidlərimizə Allah qəni rəhmət eləsin. Onların ailələrinə başsağlığı verirəm və Allahdan diləyirəm ki, bizim şəhidlərimizi torpaq Bayraq vətən uğrunda olan şəhidlərimizi, Əhlibeyt şəhidləyi ilə məşhur eləsin inşallah.